O böyle yersiz kalıp burada özde əsgər atıstı. Bunu baba pul dərdindən qalıb qardaşı burada heçinə ötmür. Baba da bunun anasıdır. Son günlərdə koronavirus xəstələri tərəfindən şikayətlər artmağa davam edir. Sürətlə davam edən yoxmanın qarşısında səhiyyə sistemi sözün əsl mənasında təslim olur. Əsas şikayətlər xəstələr üçün ayrılan dərman vasitələrinin tapılmaması, lazımı vaxta çatdırılmaması, həmçinin təcili yardım avtomobillərinin çağırışa gec gəlməsi və ya ümumiyyətlə gəlməməsi ilə bağlıdır. WhatsApp qaynar xəttimizə daxil olan görüntüləri sizlərə təqdim edirik. Qardaşlar, bak Kürdəmir ayında bak benim koronavirus. Bak imkan yoxdur. Bak burundan da qan açılıb. Heç kim baxdı. Bak böyle yersiz qalıb burada. Özdə əsgər atasıdır. Bunu bak pul dərdindən qalıb qardaşı burada. Heç kimi ötmür. Bak bu da bunun anasıdır. Pulu olmadığı için götür. Mənə kömək eləyəm. Müraciət eləyirəm. İmkanlı adamla. Nəvəm cəbhədən oğlum öldü. Mənə kömək eləyəm. Sağ olsun yenə babət oldun. Sağ olsun. Bak görürsün baba, bu onun anasıdır, bu da baba oğlasıdır. Kız derdinden kalıp çöldü kardeş. İmkanlı şəxslərdən, hem bak, insanlık hatırlar. Şüməli yönü lazım baba Ali. Öz de əsgər valideynidir. Ağır döyüşlerde iştirak edin, bay əsgər özü. Atanın oğlundan haberi yok, kurban olun. Ben size müraciət edeyim. Çizlerim var.